Sumqayıt masajır işi var yoldaşlar. Mən sizə o işdən bəhs etmək istəyirəm. Bir dənə işdir, amma bu demək deyil ki, elə Sumqayıt masajır arasında olan iş elə cəmi bir dənədir. Xeyr, sadəcə bu bir növ universaldır deyən mən sizin üçün paylaşıram. Çox kişi xeylaxlarının zövqüncə uyğun ola bilər. Nə mənada? Məhz öz evinin yanında bir iş var deyə, yəni başqa yerə getməsinə ehtiyac yoxdur deyə. Belə ki, yoldaşlar, iş masajır ərazisində yerləşir, zavoddur, çörək zavoddur, amma Sumqayıtdan servislər də mövcuddur. 19-40 yaşlı bir kişi xeylasınsa, 550 manat maaşı olan, üstəgəl bonusu olan belə bir iş var. 4 gün gündüz işləyirsiniz, 2 gün istirahət edirsiniz, sonra 4 gündə gecə olan iş qrafikliyi, 8-dən 8 olan belə bir iş var. Sobaçı yanında köməkçi iş edir yoldaşda, asınaqdadır. Bu işə də müraciət etməkdə dəstək istəyirsinizsə və yaxud da digər işlərlə də tanış olmaq istəyirsinizsə, ümumiyyətlə iş tapmaca çətinlik çəkirsinizsə, onunla bağlı əlaqə vasitəsindən mesaj yoza bilərsiniz. Əlaqə vasitəsi profildə qeyd olunubdur. Siz bu videonu harada görürsünüzsə, orada kanala daxil olun. Misal üçün, siz bu videonu əgər TikTokda da görürsünüzsə, o zaman kanala daxil olun, Toğrul Zavodla sözə toxunun, orada kanala daxil olun. Kanala daxil olduqdan sonra diqqət eləsəz, profildə əlaqə vasitəsi var. Həmin əlaqə vasitəsini götürüb mesaj yaza bilərsiniz. Yox, əgər bunu YouTube-da görürsünüzsə, o zaman videonun adında siz əlaqə vasitəsini görə bilərsiniz.